Alimler dünyada çok var. Bizim hacımız Ehl-i Beyt alimiydi. Ehl-i Beyt alimiydi. Gördünüz de, haberlerde de gördünüz de, evinin pulun bile özü kirada dünyasında işte. Bizim çoktan bununla haberimiz var idi. Zevvarlar gönderdi Kerbela'ya. İhtiyacı olanlara yardım elədi, ehsanlar elədi. Ehsan yani yaxşılıqlar elədi. Bəziləri görəm, oxuyur, başa düşmür, evin satdı, cəmaata yemək verdi, elə xora imam. Yox, söhbət ondan getmir. Nələr elədi, nə işlər gördü. Mənim 18 yaşım var idi, 19 yaşım var idi. Mən hacı ilə tanış olanda, mən danışıram sizə bir, elə bir 18 il bundan qabağı. Mən Sabunçuda qalırdım, İslam Üniversitesində tələbə idim. Heç deməmişəm, heç yerdə var belə. Hacı Tofiq onda sürücü idi, hacının sürücüsü idi. Hər həftədə iki dəfə gəlirdi mənim dalımca. Mən Bakıya təzə gəlmişdim, heç kim məni tanımırdı. Və sizi inandırım ki, Bakıda mənə mədislərdə oxumaq üçün şərait də yaratmırdılar. Onda hacı həftədə iki dəfə Hacı Tofiqlə gəlirdilər, məni Sabunçudan götürürdülər bazardan. Həftənin ikinci günü və altıncı günü aparırdı məni məscidə. Ziyarət-i Aşura oxuyurdum və təvəssül oxuyurdum. Onda heç kim belə mənə əhəmiyyət vermirdi, hacı mənə çox əhəmiyyət verirdi. Problemlərimi soruşurdu. Belə öz doğma övladı kimi sanki məni bağrına basırdı. Mənə dedi, narahat olma ya, sıxılma ya. Qabağda inşallah bunun bəhrəsini görəcəksən. Bir dənə moizəni hazırlamaq üçün bilirsiniz nə qədər kitablara müraciət olunur, bilirsiniz nə qədər vaxt gedir. Eyni gözlər, eyni qulaqlar, eyni insanlar otururlar, yenilik tələb eləyirlər. Təzə söhbətlər tələb eləyirlər. Hər cümə hazırlaş, hər məhərrəmdə evdə məclis üçün hazırlaş, oturur 3 saat, 4 saat. Hacı gecə gündüz zəhmət çəkirdi, mütaliə eləyirdi və axırda deyirdi ki, mənim bu qədər danışdığım müqəddimədir, indi əsas mövzunu onlar deyəcək, Seyyid Ali deyəcək, əlinə bir məddahları göstərirdi, əsas mövzunu onlar deyəcək, mənim bu qədər zəhmətin danışdığım müqəddimədir, mətləb onlardadır. Mətləbi tapışırırdı. Roza üçün bir dəfə görmədim ki, o İmam Hüseyin rozasında dura gedə. Ruhani var ki, roza başlayan kimi o durub gedir. Özü İmam Hüseyin təbliğ edir. İmam Hüseyin rozası başlayanda durub gedir. Başqa məclisim var. O gedir, 10 nəfər də baxır, ona durur gedir. Amma digər ölkələrdə bunu görməzsən. Mən dünyanı gəzirəm. Mənim bu sözlərimdə zərrə qədər bilirəm, heç bizim qəlbində şübhə yox. Çünki hamımız hacını yaxından tanıyırdınız və sizə qismət olmuşdu hacı ilə oturdur eləmək. Ona görə sizdən gül ətri gəlir. Ay, hacı ilə oturdur eləyənlər. Allaha həmd olsun ki, Allah bizi belə bir nemətinin, belə bir dostunun dövründə yaşamağı qismət elədi. Biz İmam Peyğəmbər görməmişik ki, amma bizə Allah Hacı Şahin kimi bir nemət verdi və o bizə İmam Hüseyni tanıtdırdı xalqımıza, cavanlara. İnsanlar ruhanidən qorxurdular. Elə bir sanki bir pərdə asmışdı ki, məndən uzaq durun, ha, olmaz məndən, oturdur eləmək olmaz. Amma o gəldi, qoşuldu hamıya. O götürdü o pərdəni. Cavanlar başladı ruhanını sevməyə, din xadimini sevməyə. Sizi an verəm Allaha, yalan deyirəm, deyirəm, Seyyid, yalan deyirsən. Elə bir gözəl geyimdə, elə bir səliqə səhmanla gəzdi. Bizim dünya səhnəsinə, efrə, televiziyalara çıxarmağı əlimizdə ən böyükdən sərmayə o idi. Çox adam savadda ola bilər. Çox adam çox kitab oxuya bilər. Amma Allah o bəlağət, o fəsahət, o məntiqi məndən gözəl bilirsiniz bunları. Bunları deyirəm bəlkə indi bilməyənlər sabah qafar çəkir, qoyar Xətib TV-də, qoy bilməyənlər də bilsinlər. Allaha and olsun, Allaha Cavidə bunu dəfələrlə demişəm, hər məclisdən çıxıb gedəndə evə çatmamış maşını sürə-sürə gözləyirdim, indi mənə yazacaq. Bir dənə mənə, özdə bir kəlmə də yox, sağ ol, təşəkkür edəm, yox, uzun uzadı. Elə sözlər yazırdım, o sözləri dilimə gətirməyə utanıram, utanıram. Çünki mən layiq deyiləm o sözlərə, o elə böyük sözlər yazırdı. Ay Allah, ilahi, bu qədər cəmaat var məclisdə, hələ bunlarla danışmayıb, görüşməyib, hələ zənglər gəlir, cavab verməyib, o dəqiqə bir dənə təşəkkür yazdı. Son sözüm bu olsun, bitirim. Heydər baba, yar yoldaş döndülər.
bir-birlerini çölde koyup çömdüler. Çeşmelerim, çırağlarım söndüler. Yaman yerde gün döndü, akşam oldu. Dünya mene xerabeyi şam oldu. Dünya bize. Bundan sonra özüme söz verdim ki, en aziz doğmam belə aniden ölse mən təəccüblənmərəm. En büyük təəccübü 2023 Mart'ın ikisində yaşadım. Məssalam. Ondan da bitti mənim təəccübüm. Bitti. Sən əbədi Sultanım sen, ey canım sen, cananım sen. Benden deyin, sen ebedi Sultanım sen. Hacı bunu istiyor sizden, sen ebedi Sultanım sen. Ey canım sen, cananım sen. Mola keremim kurbanı olum, isterim mehmanı olum. Mola keremin kurbanı olum, isterimin mehmanı olum. Hami sen ebedi sultanım sen. Bir de Hüseyin, diye sözü inşallah. Cananım Hüseyin, bir de desen sen ebedi sultanım. İsteyem demeyen kalmasın bu gece, ne olan sen ebedi sultanım Hüseyin. Ey canım açtı insanlığa çöhrende tebessüm çiçeğini, bize öğretti beşer kalbini fetheylemeyi. Ehli beytin yolu görsem mesel eftarında, hamı görmezdi o məsumluğu rıxsarında. Sen gedenden bakarak resmine meftun, Kərbəladan dediğin sözleri hatırlamış. Ay hacı, cümələr boylanaraq minbərə məhzun, Əli sevdası hopan gözleri hatırlamış. Sənə qəlbində yananlar yığışır bağlasalar, bəlkə dünyaları qərq etmək olar gözyaşına. Necə sağlıqda yığardın bizi Allah evinə, İndi cansız cəsədin yığdı məzar başına. Sən gidənlər Acı Şahin demişin nə dualar, deyilib ruhuna amin demişim. Sənə ruhani müəllim, sənə ustad, sənə dost, hər birindən qabaq amma sənə mənim demişim. Sən gedəndən Hacı Şahin demişim nə dualar, deyilib ruhuna amin demişim. Sənə ruhani müəllim, sənə ustad, sənə dost, hər birindən qabaq amma sənə
sana mümin demişim. Hacının paç ruhuna bir ucalı salavat hediye eylecim. Allahümme salli Muhammed ve Ali Muhammed. Ustad şair Pünhan Əzim Hacının o şəxsiyyətin, dəyərin qoyub bu şehirdə ortalığa. Bax hələ. Sən xətibsən, sözü hikmət bulağından su içən. Sən ədibsən, bizə irfan yaşam dərsi keçən. Sən çıraqsan, özü eşqin günəşindən nur alan. Sən ocaqsan, közü zülmətlərə ay nur salan. Rəhmət olsun sənə ey xütbəsi dəvət səbəbin, səslədin ümməti Allahına peyğəmbərinə, özgə insanların olduqca hidayət səbəbi, özgə taleyləri isaldı əməl dəftərinə. Sənə ustad kimi qiymət verib ustadlarımız, bir de yükseklere yükselmiş adın yükselecek. Döyüyür hutbelerinle bizim evladlarımız. Geleceği günlerimizden senin ətrin gelecek. Sen gidenden adı Şahin, adı Şahin demişim. Ne dualar deyilib ruhuna amin demişim. Sana ruhani müəllim, sana ustad, sana dost. Her birinden qabağanma, sana mümin demişim. Sonuncu dəfə sən gedənlər. Hacı Şahin demişim ne dualar. Deyilib ruhuna amin demişim. Sənə ruhani müəllim, sənə ustad, sənə dost. Hər birindən qabağanma, sənə mümin demişim. İlahi bu məclisi bizdən qəbul elə. İlahi hacımızın ruhunu bizdən şad elə. İlahi ustadımızı və dünyasını dəyişən bütün böyük alimlərimizi Muhammed-u Ali Muhammed'in qonağı qərar verginəm. Ya Rabbim Allah ilahi səni and verirəm izzət və cəlalı var. Mən bunu həmişə deyirəm. Biz xoşbəxt olduq ki, biz Hacı Şahin kimi böyük bir şəxsiyyəti tanıdıq. Amma bizim gələcək nəsil onun xütbələrini eşidəcək. Özün görmək onlara nəsib olmadı. İlahi bizim gələcək nəslimizə, balalarımıza İmam-ı Zaman əleyhissalamı göndər. İlahi onların inşallah Əhl-i Beytə İmam-ı Zamana xidmətçi qərar ver. Xalqımızı, millətimizi, dövlətimizi, bayrağımızı qoru. İlahi və Rəbbim ordumuzu, əskərlərimizi qoru. Bu vətən üçün, bu torpaq üçün canların fəda verən biri-birindən qiymətli, dəyərli oğullarımızı İmam Hüseynin qonağı elə ginən. İlahi şəhidlərimizin ruhun biz tərəfdən şad elə ginən. Ya Rəbbim Allah ilahi, bundan sonra müharibə odu bizlərə yaşatma ginən. Bu hacımızın duası idi ki, ilahi 30 il biz sənə yalvardıq ki, torpaqlarımızı azad eləməkdə bizə kömək ol. Elhamdülillah sən kömək oldun, sən kömək olmasaydın biz qalib olmazdıq ki, ilahi. Amma indi bundan sonra duamız budur, o torpaqları qoruyub saxlamaqda bizə kömək ol. İlahi, biz bilmirik indi, bax, ya bir aydan sonra hansı bir xəstəliyi tapacaq. Bu dəqiqə hər nə yediyimiz, yatmağımız, rejim, aləm dəyib bir-birinə, qidalar bizə o qədər ziyan, zərər verir ki, bilmirik, yəni ömrümüz də get-gedə o qədər qısalıb ki, Hacı deyirdi, 100 ildən sonra bu şəhərdə heç birimiz olmayacaq. Ha, mühüm xəbərdir, ya, mühüm xəbərdir. Bir-birimizdən zamansız ayrılacaq, xəbərsiz ayrılacaq, köç başlayıb artıq. İlahi, az yaşayıb mənalı yaşamaq, ibadətlə yaşamaq, xalqa xidmətlə yaşamaq, gözəl yaşamaq, İmam Hüseynlə yaşamaq, bunlar ən gözəldir. İlahi, bu gözəllikləri bizim əlimizdən almaq gələr. Ya Rəbbim Allah, Hacının duasıdır, izzətin xatirinə, izzətimizi əlimizdən almaq.